şehid anası ağladıkça, mən də ağladım. Xudaya, ən çox da sən ağladım. Gəncəli yanağına, şirin avazına, körpə gülüşünə qurban olduğum, yadımdan çıxmadım, hələ ağladım. Ay göynəyən yaramızı sarıyan, heç dinməyən sancımızı dindirən, şirin avazıyla ruhumuzu göynədən, Poladı, elçini, Cəbrayılı ağladım. Xudaya, ən çox da səni ağladım. Sən də mübariz kimi ər oğlu ər doğurdun. Vətəni sevda deyə ürəyinə sığdırdın. Ay Xudaya, nə gözəl səçin var deyə, qardaş yolu gözləyən bacılara ağladım. Elvini, Elnuru, Murada ağladım. Onlara lale çalan, ocağı sönmüş anaları ağladım. Ay Xudaya, ən çox da sənə ağladım. Ən çox da haqqı olan körpə şəhidlər. Qarabağın azadlıq nəğməsini ruhunuzla duydunuz. 2783 yerdən köz-köz oldu bağrımız. Ağı dedik, layla dedik, şükür etdik hamımız. Şükür etdik, yerdə qalmadı qanımız. Yaşlı, qəmli, yolda qalan gözləri, ümidi, sevciyi, həsrət ağladım. Ay Xudaya, ay Xudaya, ən çox da sənə ağladım.